Salam, hörmətli izləyicilər. Bugünkü dərsimizdə demək kimyəvi reaksiyanın sürəti kimyəvi tarazlıq bölməsindən artıq 52-ci sualda qalmışdı. Axırıncı dəfə yenə oradan davam edəcəyik. 52-ci sualda nədir? Deyir, kimyəvi reaksiyanın sürətinin temperaturdan asılıq düsturunu göstərin. Artıq bunu Van Toft qaydasında demişdik. Yəni ki, burada VT 2 bərabərdir. Demək, VT 1 vırılsın. Gamma üstü T2 minus T1 bölünsün, yəni ona bərabər idi bu hissədə. Bu da ki, B variantına uyğun gəlir. Sonra keçdik ikinci məsələ, 53-cü sual, yenə həmin sualdır. Sadəcə burada VT2-nin VT1-i olan nisbətində söhbət gedir. VT2 bölünsün VT1 bərabərdir. Bu da bərabər olacaq. Qamma üstü T2 minus T1 bölünsün 10 düsturundan ifadə olunacaq. 53-cü sual C variantına uyğun gəlir. 54. Hansı reaksiyada sənayedə katalizator iştirakı ilə aparılır? Burada ammoniakın demək, əmələ gəlməsidir ki, temperatur və katalizator iştirakı ilə aparılır. Ammoniak əmələ gəlir. Sonra 55. Burada demək, C variantına 54-də uyğun gəldi. 55-ci sual, hansı reaksiya sənayedə katalizator iştirakı ilə aparılır? SO2 plus O2 heterogen götürsü vanadium 5 oksid SO3 əmələ gələcək. Sonra 56, hansı maddənin istehsalında katalizatordan istifadə edilir? Sulfat turşusu, yəni ki, bu nəticədə də sulfat turşusunun alınmasına gətirib çıxaracaq. Yəni ki, burada da 56-cı sualda B variantına uyğun gəlir. 56-cı sual B variantı edir. Sonra 57-ci sual, hansı maddə istehsalında katalizatordan istifadə olunur? 57-ci sual. 57-ci sual yenə də A variantına uyğun gəlir. 58, hansı maddə istehsalında katalizatordan istifadə edilmir? Bu kalium nitratdır. Kalium nitrat bu demək D variantına uyğun gəlir. 58, hansı maddənin istehsalında katalizatordan istifadə 58-ci suala baxdıq. 59-cu sualda artıq demək nə deyir? 59-da deyir ki, A plus B AB sisteminə aid qrafinin hansı hissəsinin düzünə və cüzünə gedən reaksiyanın sürətini soruşur. Bir qrafikdir. A plus B maddəsi, əmələ gəlir AB maddəsi, reaksiya dönərdir. Dönəndirsə, demək, burada da bir qrafik var və bir qrafiki 2. Daha doğrusu, buranı 3 yazıblar, burada 2 yazıblar. Demək, buradakı sürətdir. Başlanğıc maddələrə görə, yəni ki, A və B maddələrinə görə reaksiyanın sürəti getdikcə azalır. Səbəb, çünki başlanğıc maddələrin qatılığı azalırsa, reaksiyanın sürəti azalar. Yəni ki, ilkin maddələrin, yəni ki, düzünə gedən reaksiyanın sürəti 1-ə uyğun gəlir. Qatılığı azaldığına görə, burada yalnız bir D variantına uyğun gəlir. 60-cı sual da eynən bununla eynidir. Əksinə gedənsə, əlbəttə ki, əksinə gedən AB maddəsinin artıq demək, getdikcə qatlığı azalırsa, bu tərəfə gedən reaksiyanın sürəti bu 2-yə qədər artacaq. Sonradan bunlar stabilləşəcəklər. Yəni ki, AB maddəsinin A plus B maddəsinə çevrilməsi, A plus B-nin də AB-yə çevrilməsi bu hissədə bərabərləşir. Yəni ki, reaksiya bu hissədə tarazlıqlaşır, ikinci hissədə. Birinci hissə düzünə gedən, üçüncü hissə isə əksinə gedən reaksiyanın sürətinə bərabərdir. Bu da ki, 60-da demək, bəli, C variantına uyğun gəlir. 61-ci sual. 61-ci sualda nə deyir? Deyir, qələvi metalların xlorid turşusu ilə reaksiya sürətinin onların sıra nömrəsindən asılıdır. Qələvi metallar ümumiyyətlə dövri sistemdə qələvi metallar birinci qrupun əsas yarım qrup elementləridir. Bu da yuxarıdan aşağıya gəldikcə sıra nömrələri artır. Yuxarıdan aşağıya gəldikcə sıra nömrələri artır. Nəticədə metallı qatdığına görə xlorla qarşılıqlı təsiri sürətlənir. Yəni ki, daha sürətli
metallı xassəsi gücləndiyinə görə reaksiya sürəti artar. Bu da ki, demək 61-də bu şəkildə, yəni ki, D variantına uyğun gəlir. D variantına uyğun gəlir. 62 qələm metalların su ilə eynən budur, yəni su ilə də eyni tipli reaksiyadır. Bu da ki, demək A variantı 62-ci sualda uyğun gəlir. Keçdik, demək 63-cü sualda nə deyir? 63-cü sualda belə bir tənlik verib, V bərabərdir K vırısın, demək SN2 SNH SH2 üstü kub şəklində verib. Deyir ki, burada tənliyi nəyə aiddir? Ammoniakın sintezi reaksiyasının kinetik tənliyidir. Bəli, bunu hardan bilə bilərik? Yəni ki, N2 plus 3 mol H2 deməkdir bu. Yəni ki, əmsal yuxarıda yazılır. Bu da bərabərdir NH3 edir. Bunun da əmsalına 2 düşür. Bu demək düzünə gedən reaksiyanın, bura V düz. Düzünə gedən reaksiyanın demək kinetik tənliyi hesab olunur. Düzünə gedən, yəni ammoniakın sintezi reaksiyasının kinetik tənliyidir. Bir doğrudur burada. Sonra deyir, ammoniakın parçalanma reaksiyası kinetik tənliyidir. Xeyr, bir doğrudursa iki doğru ola bilməz. K sürət sabitidir. Kiçik K sürət sabitidir. Burada bəli. Tarazlıq sabiti böyük K olur. Burada demək 1, 3 doğru cavablardır. 1, 3-dəki C variantına uyğun gəlir. Sonra demək bu hissədə 64-cü sual eynən budur. Yəni ki, bunun əksi reaksiyasıdır və əks bərabərdir K vırılsın. Bu hissədə artıq görürük. Yəni ki, SNH3 əmsalı 2 olduğuna görə kvadratı olur. Bu da ki, parçalanma reaksiyası. Ammoniakın parçalanması reaksiyasının kinetik tənliyidir. K'da sürət sabitidir. Bu da 2, 3'e uyğun gəlir burada. Bu da ki, demək 64-cü sualda A variantıdır. Altmış beşinci katalizator nəyə təsir etmir? Reaksiyanın istilik effektinə təsir etməz. Dönən reaksiyanın istiqamətinə təsir etmir. Yalnız və yalnız reaksiyanın sürətinə təsir edir. Yəni, reaksiyada nə qədər istiliyi alacaqsansa, o yavaş da getsə həmin istiliyi hissə alacaqsan, sürətli getsə də bir dəfə alacaqsan. Yəni ki, istilik effektinə təsir etmir. Nəticədə eyni istilik effektini alırsan. Bir də dönən reaksiyanın istiqamətinə təsir etmir. Sadəcə reaksiyanın sürətini ya artıra bilər, ya azalda bilər katalizatorlar. Bu da ki, demək reaksiyanın sürətinə yalnız təsir edir. 1 ilə 2-yə təsir etmir. Yəni 1, 2 təsir etmir burada. Bu da ki, demək 1-2-yə təsir etmir, A variantına uyğun gəlir. 65-ci sual idi. Sonra keçdik 66 təsir edir soruşur. Yəni bunun əksi soruşur. Reaksiyanın sürətinə təsir edir. Yalnız 2. Bu da ki, Y variantına uyğun gəlir bu hissənə. 67-ci sual SO2 plus O2 reaksiyası üçün oksigenə görə sürətinə zamanda asılılığı hansı? Demək, 67-ci sualda tənlik verib SO2 plus O2 əmələ gəlir SO3. Bura 2, bura 2 atdığımız zaman reaksiya bərabərləşdi. Demək, bir oksigenə görə reaksiyanın sürəti necə dəyişər? Oksigen başlanğıc maddə olduğuna görə qatılığı azalır. Qatılıq azaldısa reaksiyanın sürəti getdikcə aşağı düşər. Yəni ki, oksigendə reaksiyanın sürəti get-gedə azalar. Bu da ki, A variantına uyğun gəlir 67-ci sualda. 68-ci sual burada deyir ki, kükürt 4 oksidə görə, yəni ki, 68 də eynən buradadır. Kükürt 4 oksid SO2-dir. SO2-yə görə də reaksiyanın sürəti get-gedə azaldığına görə eynən bu olur. Sadəcə 68-də B variantına uyğun gəlir bu reaksiyanın sürəti. Yəni ki, heç bir şey dəyişmir. Sadəcə fərq odur ki, maddənin adı dəyişir. Sonra 69-cu sualda 69-cu sual. Burada nə deyir bizə? Demək, N2 plus O2 NO reaksiyasının tarazını hansı halda sola yönələcəkdir? Sola yönəlməni soruşur. N2
plus O2 əmələ gəlir NO2 mol. Bu reaksiyada minus Q endotermikdir. Demək, burada sola yönəlməni soruşur. Sola yönəlməsi üçün bunlara təzyiq təsir etməz. Niyə? Çünki bu bir həcm, bir həcm topladıqda 2 həcm. Sağ tərəfdəki də maddələrin həcmi 2 həcmdir. Buna demək təzyiq təsir etməz. Bu halda ya başlanğıc maddələrin qatlığını azaltmaq lazımdır, ya da əmələ gələn maddələrin qatlığını artırmaq lazımdır ki, sola yönəlsin və yaxud da temperaturu azaltmaq lazımdır. Çünki endotermik olduğuna görə. Burada da baxa görə azotun qatlığını artırmaq. Bu tərəfin qatlığını artırsam, reaksiya sağa yönələr, bizə sola yönəlməni soruşur. Təzyiqi azaltdıqda təzyiq qeydirtdikdə təsir etmir. Temperaturu azaltdıqda, bəli, temperaturu azaltdıqda endotermik olduğuna görə reaksiya sağdan sola doğru yönələcək, yəni sola yönələcəkdir. Bu da ki, C variantına uyğun gəlir 69-cu sualda. 70-ci sual. 70-ci sualda nə deyir? Eynən yuxarıdakı suallar oxşar tiplidir. Ferium 3O4 plus üzərinə dəm qazı gəliblər. Dəmir plus CO2 alınır. Burada reaksiyadakı plus Q-nə göstərilib. Plus Q-nə göstərilib. Demək, 4 mol CO reaksiya daxil olub. 4 mol CO2 əmələ gəlib. Burada baxırıq, görürük ki, qazların həcmi eynidir. Çünki CO da qazdır, CO da qazdır, CO2 də qazdır. Buna təzyiq təsir etməz, sağa yönəltmək istəyirik. Sağa yönəltmək üçün burada temperatur eksotermikdir. Yəni ki, burada Q plus Q olduğuna görə, plus Q da temperaturu azaltdıqda sağa yönələr. Yəni ki, temperatur elə A variantında deyil, temperaturu azaltdıqda sağa yönəlmək istiqaməti plus Q olduğuna görə sağa yönəlir. Eksotermiklərdə temperaturu azaltdıqda reaksiyanın demək, sağa tərəfə yönəlməsi baş verər. Bu da A variantına uyğun gəlir. 71-ci sual. 71-ci sualda qrafik məsələsidir. Demək, burada nə göstərilir? Yəni ki, mən burada ilk olaraq elə bunun 0,5 olduğunu burada qeyd edeyim. Bir də aşağıda, yəni ki, sonda 0,1 olub. Yəni bu hissəyə qədər düşüb, sonra burada sabitləşib 0,1 40 saniyənin sonunda. Bura zamandır. Buradakı oksigenin qatılığıdır. Oksigenin qatılığı verilib, yəni ki, C-si verilib. Demək, bizdən nəyə soruşur? Reaksiya başladığından 40 saniyə sonra SO3-ün qatılığını müəyyən edin. SO3-ün qatılığını müəyyən etmək üçün tənliyi ilk öncə yazarıq. 2 SO2 plus O2 alınır. SO3. Bura 2 atarıq tənliyidə. SO3. Diqqət ediləsi məsələ nədir? Oksigen nə qədər sərf olunub? 0,5-dən 0,1-ə gəlibsə, 0,4 mol bölünsün litr oksigen sərf olunub, yəni qatılıqda. 0,4 mol sərf olunanda nə qədər SO3 alınar, bilmirəm. Amma 1 mol bölünsün litr sərf olunduqda isə 2 mol əmələ gəlir. Yəni ki, 1-ni 2 əmələ gəlir. Buradan da x-i tapdıqda x bərabərdir 0,8 mol bölünsün litr edər ki, SO3 əmələ gəlir. Çünki biz də SO3-ü, bəli, SO3-ü soruşur. Bir də ki, Y variantına uyğun gəlir. 72-ci sual. 72 oxşar sualdır. Bunu öz ixtiyarınıza bıraxıram. 73-cü sualda nə deyir? Reaksiyanın müəyyən temperatur tarazlıq sabiti 10-dur. Eyni temperaturda əksinə gedən reaksiyanın sürət sabiti 2 olarsa, düzünə reaksiyanın sürət sabiti neçədir? Tarazlıq sabiti 10-dursa, sürət sabiti 2. Biz də bilirik ki, tarazlıq sabiti nəyə bərabərdir? Tarazlıq sabiti demək, böyük K bərabərdir, K əks bölünsün K düzə. Hatta bunu, yəni ki, ifadə hardan alınır, bunu bilirsiniz. Yəni ki, düzünə və əksinə gedən reaksiyanın sürəti bərabərləşdiyinə görə, kinetik tənliklər bərabərləşdirərik. Burada nəticədə K əks bölünsün K düz alınır. Biz də burada K-nı verib, baxım görün, 10 verib, üzr istəyirəm, 20 yazdım, 10 verib, 10 bərabərdir. Sonra deyir ki, tarazlıq sabiti 10-dur. Eyni temperaturda əksinə gedən reaksiyanın sürəti,
Əksinə gedən reaksiyanın sürət sabiti 2 olarsa, düzünə gedən reaksiyanın sürət sabitini hesablayın. Düzünə gedəni də bilmirik. K düz yazdım bura. K düz də buradan alınır. K düz. Yəni ki, yerlər dəyişdi. İndi hesablama 0,2 verəcək. Reaksiyanın müəyyən temperatur tarazlıq sabiti 10-dur. Tarazlıq sabiti 10-dursa, üzr istəyirəm. Demək K düz bölünsün K əks. Burada belə olmalıdır. K düz K əks. Yerləri səhv yazdım. Burada K əks olacaq. Yəni ki, yuxarıda K düz. Bu hissəni çıxaq. Yəni 10 bərabər olacaq. K düz bölünsün 2. K düz də bərabərdir. 20 edər buradan. Demək D variantına uyğun gələr 73-cü sualda. Bu hissədə yəni ki K düz bölünsün K əks. Buradan da bu hansı hardan gəlir? Yəni ki V düz bərabərdir V əks olduğuna görə V düzün yerində K düz vurulsun S H yodid. Burada yəni ki bunu yazaram. Kvadrat bərabərdir V əksin yerində də demək yazacağım ki K vurulsun K əks vurulsun. S yod 2 vurulsun S H 2. Yəni bu şəkildə olacaq. Buradan da tarazlıq sabitini tapdıqda K-nı tapdıqda K düz bölünsün K əks yəni ki hesabladıqda bu bunun məxrəci 1-dir. Bunun da məxrəci buranın da məxrəci 1-dir. Yəni ki bu bunun məxrəcinə vurulur. Bu da bunun məxrəcində. Bu riyaziyyatda tapırsan K düz bölünsün K əks alınır. Bu hesablamadır. Yəni ki, buradakı şey diqqət etməyin. Bu səhvdir. Üzr istəyirəm. Yəni ki, orada fikrim yayındı. 20 edir. D variantına 73-də uyğun gəlir. Yəni ki, bunun da xülasəsini verdim ki, yəni K düz bölünsün, K əks alınır. Yəni sonda. Ki, bu da buna bərabərdir. SH daha doğrusu S yod 2 vurulsun. SH 2 bölünsün SH yodun kvadratı. Yəni nəticədə bunun tarazlıq sabitin düsturu buna bərabər olacaq. Nümunəlidir. Bu demək 73-cü sual idi. 74 də eynən bununla eyni tiplidir. Yəni ki K eyni temperaturda düzünə gedən reaksiyanın sürəti K düzü verib 20. Tarazlıq sabiti 4-dür. Əksinə gedəni soruşur. Oradan da K əksi tapacaqsınız. Bayaqca düsturdan 75-ci suala baxaq. Homogen reaksiyanı göstərin. Homogen reaksiya nədir? Yəni ki, reaksiya daxil olan maddələr eyni cinsli olsun. Bu da ki, A variantına uyğun gəlir. Yəni, 75-ci sualda uyğun gəlir. Demək, N2 plus O2 nəticədə 2 mol NO qaz halında olan maddə alınır. Bu da ki homogen reaksiyadır. A variantına uyğun gəlir. Heterogen reaksiyanı deyir göstərin. 76-cı sualda sink plus H-xlor. Artıq bilirəm ki sink qaz halındadır. H-xlor bərk haldadır. H-xlor həll edilmişsə normalda həll edilibsə maye halında da ola bilər. Və yaxud da ki qaz halında da ola bilər. Bu iki aqregat haldan birindədir. Nəticədə burada artıq bunların aqregat halları fərqli olduğuna görə bu heterogen reaksiya olur. Bu da A variantına uyğun gəlir 76-cı sualda. 77-ci sual. 77-ci sualda nə deyilir? 77-ci sualda deyir ki 2A qaz plus B qaz D maye əmələ gəlib. Reaksiyanın sürətinin və A-nın molar qatlığının SA-dan asılı qrafikini göstərin.
Burada demək reaksiyanı yazaq. 2A plus B hamısı burada ikisi də qazdır. Bu da qaz, bu da qazdır. Əmələ gələn D maddəsi mayedir. Burada əsas məsələ bunların asıllığıdır. Yəni ki, V-nin SA-dan asıllığı necədir? K vurulsun, SA-nın kvadratı vurulsun, SB. Yəni burada görürük ki, S azaldıqca, yəni tarazlıq qatılığında reaksiyon sürətinin A-nın molyar qatılığından, A-nın molyar qatılığı artdıqca reaksiyon sürəti demək. Artmalıdır. Bu da C variantına 77-də uyğun gəlir. Çünki A-nın reaksiyon sürətinin A-nın molyar qatlığından asılı qrafikini göstərin. A-nın tarazlıq C A-nı artırdıqca reaksiyon sürəti artar. Yəni ki, bu da C variantına uyğun gəlir 77-ci sualda. 78-ci sualda isə A variantına uyğun gələcək. Səbəb, çünki burada kvadratı ilə idi. Bizə parabola verər. 78-də isə demək V SA-dan K vurulsun SA vurulsun SB-nin kvadratı SA-dan düz mütənasibdir. Kvadratı ilə yox, özü ilə düz mütənasibdir. Bu da ki bizə belə bir şey verər. Bu da A variantına uyğun gəlir 78-ci sualda. 79-a baxaq. Reaksiyanın hidrogen və karbon dioksidə görə sürətinin müqayisə hansı halda düzgün verilmişdir? 79-da demək 78-ci sualda bu hissəni görmədik. Yəni burada görürsünüz ki SA yəni ki burada tənlikdə də görürsünüz A-nın əmsalında bir şey yoxdur. Amma ki 77-də isə əmsalda var idi. 79-cu suala baxaq. Nə deyir? 79-cu sualda deyir H2 plus SO. Yəni indi şəraitdə CH3 OH alınıb. Bizdən nə soruşur? Reaksiyanın hidrogenə və karbon dioksidə görə sürətlərini müqayisə edin. Görürəm ki, burada CO-dan bir dənə sərf olunur, hidrogendən 2 dənə sərf olunur. Yəni ki, hidrogenin sürəti CO-nun sürətindən 2 dəfə çoxdur. Yəni VH2 bərabərdir 2VSO-ya. Yəni CO-nun sürəti hidrogenin sürətindən 2 dəfə azdır. Ona görə də burada C variantına uyğun gələr 79-cu sual. 80-cı sualda eynən 79 tiplidir. Burada hidrogenin azota görə hidrogen sürəti azotun sürətinə 3 dəfə çox olduğuna görə VH2 bərabərdir 3VN2 edəcək. VH2 bərabərdir 3VN2 edəcəkdir. Bu hissədən. Demək, 81-ci sualda CH3 COH C2 H5 OH CH3 CO C2 H5 plus H2. Yəni ki, sirke turşusu ilə etil spirti reaksiyası demək sirke turşusunun etil efiri əmələ gəlir. Plus H2O tarazlığın əksinə yönəltmək üçün reaksiyanın mühitinə hansı maddə əlavə edilməlidir? Bu reaksiyanı yazaq. COH3 COH plus C2 H5 OH əmələ gələcək. CH3 COO C2 H5 plus su. Bu hissədə demək əsas məsələ nədir? Burada deyir ki mühitə hansı maddə əlavə edilməli ki tarazlıq əksinə, yəni ki bu istiqamətdə yönəlsin. Bura demək ya bu maddədən əlavə etmək lazımdır, ya bunu əlavə etmək lazımdır. Burada da demək görürük ki su əlavə etmək olar 81-ci sualda. Yəni bu A variantına uyğun gəlir. 82-də eynən
tiplidir. 83. Hansı reaksiya təzyiqin dəyişməsi kimyəvi tarazın yer dəyişməsinə təsir edər? Bu C variantıdır. Nəyə görə? Çünki həcmlər fərqlidir. N2 plus H2 NH3 əmələ gəlir. Burada görürük ki, bundan 2, bundan 3 sərf olunur. Burada həcm 4-dür, yəni 1 plus 3. Burada isə 2-dir. Burada 4 həcm var, burada 2 həcm buna təsir edər. Yəni ki, C variantına uyğun gəlir. Sonra 84-cü təsir etmiri soruşur. Təsir etməyən həcmləri, qaz halında olan maddələrin həcmləri bərabər olsun. Bu da ki, burada demək D variantına uyğun gəlir. Burada da necə olur bu? Demək, gördüyümüz kimi bu reaksiyada Fe2O3 plus demək 3 mol CO əmələ gəlib. Ferium plus 3 mol CO2. Görürəm ki, reaksiya daxil olan qaz halında olan maddələrin həcmləri bərabərdir. Yəni, bunlar bərk haldadır, nəzərə alınmır. Nəzərə alınanlar qaz halında olanlardır. Buna da təzyiq təsir etməz. 80, demək, neçənci sualdır? 84-cü sualdır. Bu da D variantına uyğun gəlir. 85. Hansı reaksiyada təzyiqin dəyişmək kimyəvi tarazının yer dəyişməsinə təsir etmir? Yenə eyni tiplidir. 85-də D variantıdır. Burada baxaq. N2 plus O2 NO bir həcm, bir həcm. Burada da oldu 2 həcm. Yəni, bunlar topladığıda bundan bərabər olur. Buna təzyiq təsir etməz. 85-ci sualda 86. Hansı reaksiya təzyiqin dəyişməsi kimyəvi tarazlığın yer dəyişməsinə təsir etmir? 85 ilə eynidir. Burada H2 plus xlor 2 əmələ gəlir. 2 mol H xlor. Gördüyümüz kimi yenə həcmlər bərabərdir. Primitiv suallardır bunlar. Burada 2 həcmdir. Qazların həcmi bərabərdirsə təzyiq təsir etmir. 87. Hansı halda təzyiqin dəyişməsi kimyəvi tarazlığın yer dəyişməsinə təsir etmir? 87-ci sual B variantında görürsünüz H2 plus yod 2 qaz halında yazıb özdə ayağında ki, yəni bu qaz halındadır. Bilirik, yod bərk haldadır normalda. İndi bu qaz halını götürüblər. Bu da H yod idi əmələ gəlib. 2 həcm. Burada da 1 plus 1 bərabər olur. Buradakı 2 həcmə, yəni ki, 87 B variantı edir. 88-ci suala baxaq. Temperatur əmsalı 3 olan reaksiya 40 dərəcə Celsius sürəti 0,6-dırsə, 80 dərəcə bu reaksiyanın sürəti neçə mol bölünsün, litrəsin saniyə olar. Demək, Hoft qaydasına görə, yəni ki, VT2 bərabərdir, VT1 vırılsın. Qamma üstü T2 minus T1 bölünsün. 10 burada T2, T1 temperaturlardır. Təzədən bunu aşağıda yazaq, ifadələri yerinə qoyaq. VT2, VT1-i bizə veribdi ki, yəni 40 dərəcə Celsiyədə reaksiyanın sürəti 0,6-dır. Temperatur əmsalı 2-dir. Ondan sonra, üzr istəyirəm, 3-dür. Sonra 40 dərəcə Celsiyədən 80 dərəcə Celsiyaya qaldırılıb. Yəni ki, temperaturu 80 dərəcəyə qalxılıb, bölünsün 10. İfadəni hesabladığımız zaman 8-dən görürük, 14, 3 üstü 4 demək eləyəcək 81. 81-i də ki 0 tam 10-da 6-ya vırdıqda 48 tam 10-da 6 edir. Burada bu da Y variantına uyğun gəlir. Burada 89 demək, eynən yenə o tiplidir, sadəcə temperaturun birini soruşur. Yəni, bunu da həll edək. Burada necə olacaq? Demək, VT2-ni verib, daha məmur bir sturu bir dəfə yazmışam, yerinə qoyuram. VT1-i verib, yəni ki, temperatur əmsə 2 olan 70 dərəcə Celsiyədə 0,10-da 2-dir. Reaksiyanın sürətinin 0,64 olması üçün bu reaksiyanın hansı temperaturda aparmaq lazımdır? Bunu hesablamaq üçün yazıram. 0 tam %64 bərabərdir. 0 tam %2 vırılsın.
2 üstü T2 minus 70 derece bölünsün 10. Yani ki buradan da bunu hesapladığımda görürüm ki 2 üstü T2 minus 70 derece bölünsün 10 beraber olacak 0 tam %64'ü 0 tam %2'ye böldükte neçə edir? 16 32 32 edir. 32 yani 2 kimi yazsaq, 2 vurğuları kimi yazsaq, yani üstü ədəd kimi T2 minus 70 bölünsün 10 bərabərdir 2 üstü 5 edər. Yani 2 üstü 38, 2 üstü 4, 16, 2 üstü 5, 32. Burada da T2 minus 70 bərabərdir 50 edər. T2 bərabərdir 120 edir. 120-dir. Bu da 89-da A variantına uyğun gəlir. Bu 89-cu sual idi. Doxsanıncı suala baxaq. 90-cı sualda görək nə deyir? Reaksiya 30 dərəcə Selsiyə 60 saniyə ərzində başa çatsa, bu reaksiya 50 dərəcə Selsiyə neçə saniyə başa çatar? 30 dərəcədə 60-dırsa, reaksiyanın sürətini hesablaya görək neçə dəfə artıb? VT2 bölünsün VT1. Hesablasaq, temperatur əmsalı neçə verir bizə? Temperatur əmsalı 2-dir deyir. Temperatur da ki, burada hesabladığıda 50-dən 30 çıxıb bölərəm 10-a. Bu da ki, eləyəcək 2 üstü 2, yəni reaksiyanın sürəti 4 dəfə artıb. 4 dəfə artıbsa, normalda 60 saniyə çatırdısa, 4 dəfə reaksiyanın sürətini artırdıqda 60 bölünsün 4 edər, bu da 15 saniyədir. 15 saniyə başa çatar, 90-cı sual D variantına uyğun gəlir 90-cı sual. 91. 91-də görək nə deyir? Reaksiya 50 dərəcə Selsiyə temperaturda 180 saniyə başa çatırsa, bu reaksiyanın sürəti temperatur 3 olarsa, bura 70 dərəcə Selsiyə temperaturda neçə saniyə başa çatar? 50-dən 70-i özünüz edin, eyni sualdır 90-dan. Yəni daha vaxt getməsin. 92 reaksiya sürəti temperatur əmsalı 2 olan reaksiyanın 120 dərəcə Selsiyədə 16 saniyə başa çatırsa, 150 dərəcə Selsiyədə neçə saniyə çatar? Eynən 90-cı sualla eyni tiplidir. Ona görə əlavə vaxt 93 də eyni tipli olduğuna görə bunu da sizin ixtiyarınıza buraxıram. Yəni 50 dərəcə Selsiyədə 30 saniyə ərzində başa çatırsa, bu reaksiya 30 dərəcə Selsiyədə neçə? Bu biraz tərsəsinədir. Ona görə bunu yazaq. Deyir ki, VT2 bölünsün VT1. Reaksiyanın sürəti əmsalı neçədir? Reaksiyanın sürət əmsalı 2 olduğundan burada 30 çıxılsın 50 olacaq. Niyə? Çünki temperaturu azaldıblar. Bu da 2 üstü mənfi 2 edəcək. Yəni burada 10 da var. 2 üstü mənfi 2 4-də 1 deməkdir. 4-də 1 reaksiyanın sürəti 4 dəfə azalıbsa zaman 4 dəfə artmalıdır. Yəni ki 30 saniyə başa çatırdısa bu artıq 4 dəfə artmalıdır. Yəni ki 4 vurulsun 30 olmalıdır. Bu da 120 saniyədir. Yəni 120 saniyə başa çatar. 120 saniyə Y variantı edir. Yəni ki 30-u 4-də 1-ə böldüyümüz zaman bu olur da. Yəni 94-cü sual. Hansı ifadə doğrudur? Bərk maddə və maye qaz halında olan maddə ilə qarşı təsirdə olduqda reaksiyon sürəti bərk maddən xırdalanma dərəcəsindən aslıdır. Bəli. Misal üçün deyək ki, odun nə qədər xırda olarsa bir o qədər sürətli yanır. Yəni ki, bu onun xırdalanma dərəcəsi onu göstərir ki, bu maddənin səthi artır. Reaksiya daxil olan maddənin səthi artdığına görə reaksiyon daha doğrusu azaldığına görə reaksiyon sürəti artır. Səth azaldığına görə reaksiyon sürəti artar. Yəni ki, nə qədər xırda olarsa bir o qədər tez reaksiya gedəriz. Daha çox səthdə reaksiya getdiyinə görə bu reaksiya sürətli gedər. Katalizator, yəni ki, bir doğrudur. 94-cü sual üçün bir doğrudur. Bu bayaqları baxdığımız sual 93-cü sual idi. 91 yazmışam bura.
94'te 1 doğrudur. Katalizator yalnız bərk halda olur. Xeyr, katalizator qaz halında olan katalizatorlar da mövcuddur. Əgər katalizator kimyəvi reaksiya zamanı əmələ gəlirsə, belə reaksiya avtokatalitik reaksiyalar adlanır. Bəli, əgər katalizator kimyəvi reaksiya zamanı özü əmələ gəlirsə, bu avtokatalitik prosesdir artıq. 1-3 doğrudur. 1-3 doğrudur. Bu da D variantına uyğun gəlir. 94-cü sualda. 95-ci sualda nə deyir? 95-ci sualda hansı ifadə doğru deyili soruşur. Reaksiyanın sürəti bərk maddənin xırdalma dərəcəsindən asılı deyil. Bayaqları qeyd etdik, asılıdır. Heterogen sistemdə reaksiya fazaların ayrılma səthində gedir. Bəli, ayrılma səthində gedir. Reaksiyanın sürəti sabit temperaturdan reaksiyanın sürət sabiti temperaturdan asılıdır. Azmıda zürük sürət sabiti, sabitin temperaturdan asılılığı yoxdur. Sabit ədəddir. Yəni ki, bu temperaturla bağlı bir şeydir. Ona görə də demək doğru deyilləri istəyirdisə 1 3-ü götürürük. Bu da ki 95-də 95-ci sualda 1 3 D variantına uyğun gəlir. 96-cı sual ammoniak oksigendə katalitik yanmasını göstəriblər. Halda tarazlığı sağa yönəltmək lazımdır söhbətidir var. Demək NH3 plus O2 katalitik oksidləşmə. Əmsal 4-dür. Sonra 4 mol NOMLə gəlib. Plus 6 mol su. Plus ayrılıb. Burada su buxar halındadır. Yazaq bunu. Hansı halda tarazlıq sağa yönələr? Sağa yönələr. Burada su buxar halında olduğuna görə bunun həcmini nəzərə alırıq. Yəni 10-dur. Bu tərəfdə isə 9-dur həcm. Təzyiqi artırdıqda demək, təzyiqi artırsa aza doğru getdiyinə görə sola yönələcək, amma bizdən sağı istəyir. Azot monoksid əlavə etdikdə, azot monoksid əlavə etdikdə bu tərəfin qatlığı artdığına görə yenə sola yönələcəkdir. Su əlavə etdikdə, su əlavə etdikdə yenə buranın qatlığı artar, yenə sola yönələr. Azot monoksidi çıxartdıqda, azot monoksidi çıxartsaq, burada artıq onun azalması, yəni ki, N10-un qatlığının azalması baş verəcək, yəni tarazlıq sağa yönələr. 96-cı sualda D variantına 96-da uyğun gəlir. 96-da D variantına uyğun gəlir. 97-ci sual yenə bu reaksiya üzərindədir. Ona görə belə yazaq. 97-ci sual hansı halda tarazlıq sola yönələrdir bu dəfəki? Azot monoksid əlavə etdikdə hələ A variantı uyğun gəlir. Çünki bunu əlavə etdikdə bayaqları qeyd etdik ki, reaksiya sola yönəlir. 98 reaksiya üçün doğru ifadələri müəyyən edin. Sulfat tursun alınması. Baxaq görək 98-də nədir? SO2 plus O2 vanadium 5 oksidin iştirakı ilə SO3 alınır. Burada deyir plus Q. Sulfat tursu alınması mərhələdən biridir. Bəli, sulfat tursu almaq üçün bu mərhələdən istifadə olunur. Katalitik reaksiyadır. Bəli, artıq burada bunu görürük. Proses də dönərdir. Katalitik reaksiyadır. Bəli. Temperatur artdıqda tarazlıq reaksiya məhsullarının alınması istiqamətində yönələr. Temperaturu artırdıqda bura plus 2 olduğuna görə sola yönələr. Demək, 3 doğru deyil. 1-2 edir. Cavab D variantına uyğun gəlir 98-də. 99-cu sual. 99-cu sualda nə deyir? Burada da yenə yuxarıdakı ilə eynidir. Reaksiya üçün doğru ifadələri müəyyən edindir. Sulfat tursun alınması mərhələlərindən biridir. Katalitik deyil. Katalitikdir. Yəni ki, demək, yenə bu reaksiyanı verib burada. Sulfat tursun alınması mərhələsidir. Bəli, katalitik deyil yazıb. Temperatur tarazlıq sola yönələr. Bu da doğrudur. 1-3 doğrudur bu ifadədə. Bu da D variantına uyğun gəlir.
100-cü sual. Reaksiyanın metana görə sürəti 0,6 mol bölünsün litr olarsa hidrogenə görə sürətini hesablayın. Primitiv reaksiya tipi. Yəni ki, stöyikiometrik əmsallara görə hesablamalardan CH4 plus H2O alınıb CO plus 3 mol hidrogen. Burada demək deyir ki, reaksiya metana görə. Metana görə deyir 0,3-dür metana görə. Hidrogenə görə bilmərəm, amma ki 1 olduğunda 3 olur. Tənasübə görə burada x bərabərdir 0,9 çıxacaq. 0,9. Yəni ki 3 dəfə çoxdur hidrogenin sürəti metandan. Bu da ki Y variantına uyğun gəlir 100-cü sualda. Nəhayət bu məsələlərin kimyəvi reaksiya sürətinin 100-cü sualına çatdıq. Ümidvaram ki, inşallah gələn videomda sıxıcı olar, çünki dəqiqələr çox oldu. Ümid edirəm inşallah gələn dərsimizdə 150-yə çatdırım bu məsələləri. Ki yenə də hər gün 50-50 bu məsələlərdən əlavə edim. İnşallah kömək etmiş olaram. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allaha əmanət olun. İnşallah gələn videomuzda görüşənə dək.